Microbit dərsəmizə xoş gəldiniz. Bu gün haqqında danışmalı olduğumuz menyu text menyusudur. Text menyunun içərisində sizə lazım olan bir çox elementlər var və əvvəla məlumat verim ki, bu menyunun imkanlarından harda və necə istifadə edə bilərsiz. Təsəvvür eləyin ki, siz hansısa bir adlarla, hansısa bir siyahılarla, hansısa bir cümlələrlə işləyirsiniz və ya siz Hardansa kompüterdən, məsəl üçün, daxil edilən informasiyanı hansısa kiçik parçalara ayırmaq və sonra onları hansısa məqsədlər üçün istifadə etmək istəyirsiniz və bütün bunları eləyəndə sizə lazım olacaq tekst menyisi. Tekst menyisi öz özlüyündə tək elə çox bir işə yarayan menyi deyil, amma siz gələcəkdə serial menyisini öyrənəndən sonra Serial menyusi ilə text menyusi sizə çox maraqlı işlər görməyə imkan verəcək. Və təbii ki text menyusi öz özlüyündə array, yəni matris menyusi ilə də çox yaxın ə, əlaqədədir və həmçinin variable menyusunun da imkanlarından burada istifadə edirik özdə bolluca. İlk öncə gələm text mensin çarxında nə var? Bunlarla tanış olaq. İlk öncə burada gördüyünüz kimi textdir. Bu necə ki mass mensində yadınıza gəlirsə ədəd yazmaq üçün boş bir qutu var idi. Text mensində də eyni necə hər hansı bir testi daxil etmək üçün boş bir qutu var. Bunu hər hansı bir yerə qoyub ora text daxil edə bilərsiniz. Yadınızdadsa biz matrisaları hazırlayanda biz empty array, yani boş matris götürüb onun içinə hərfləri və ya rəqəmləri məs buradan, yani tekstdən istifadə edərək əlavə edirdik. Burada isə bizdə başqa bir funksiya var, bu uzunluğunu təyin eləyir. Yəni hər hansı bir sözün və ya ifadənin simvollarının sayını və dolayısıyla onun uzunluğunu təyin eləyir. Məsələn mən burada basicdə on start, yani başlayanda show e, number dəqəm göstər Və burada text menisinə gəlirəm. lensof hello. Hello sözünün uzunluğunu göstər. Və bu mənə göstərir ki, hello sözünün uzunluğu 5 simvoldan ibarət imiş. Və bu şəkildə proqram yerinə yetirilmiş olur. Textvens ilə davam edəyirik. Burada konkatenasiya dediyimiz maraqlı bir funksiya var. Konkatenasiya əslində toplamağa oxşuyur, amma toplamır. O hərfləri, sözləri və ya ifadələri bir-birinə birləşdirmək üçün yaradılmış bir funksiyadır. Məsələn, mən burdan inputdan gəlim. Əgər A düyməsi basılsa deyim və bu zaman show basic-dən show string sətr göstər və sətirin yerinə bunları qoyum. Bu zaman nə baş verəcək? Mən orada bir sətir yox, bir-birinin dadə olsun bir sözü yox, bir-birinin ardına qoşulmuş müxtəlif sözləri bir yerdə nümayiş etdirə biləcəm. Məsələn, bura da bir dənə, məsəl üçün bir A hərfi yazaq, bura da bir dənə B hərfi yazaq və indi A düyməsini basaq görək nə olur. A düyməsini bastığım zaman ilk öncə A düyməsi basıldı. Baxırıq, bəli. Hello sözü gəldi. Sonra v sözü gələcək, v də gəldi. Sonra a hərfi çıxacaq. lə d, sonra a, sonra da b sözləri. Və bunlar bir-birinə birləşikdir. Yadınızda saxlayırıq ki, bu özü arada heç bir şey qoymur. Əgər arada boşluq qoyulacaqsa, bunu siz qoyursunuz. Yəni hello sözündən sonra word-dən əvvəl boşluq istəyirsinizsə, bunu siz daxil edirsiniz. Bunun üçündür. Təsəvvür eləyin ki, hər hansı bir dəyişən hansısa bir qiymət alıb və onu başqa nələrlənsə də birləşdirib ekrana, belə deyək də, vermək, ekranda göstərmək lazımdır. Bunun üçün nə edə bilərsiniz? Məsələn, temperaturun qiyməti 26 dərəcədə. Demək istəyirsiniz ki, Ha, belə deyək də 26 dərəcə isti var. Burada 26 dərəcəni hansısa bir dəyişənə məmnəsədib gətirib bura daxil edirsiniz. Burada yazırsınız ki, dərəcə isti var və bu zaman ekrana yazı çıxır ki, 26 dərəcə isti var. Və temperatur dəyişdikcə bu sətirlər də dəyişir. Yəni belə bir imkan var və bunu artıq layihələrinizdə özünüz istifadə edə bilərsiniz. Daha sonra burada, e, deməli, parse var. Deməli, parse dediyimiz e, funksiya nədən ibarətdir? Təsəvvür edincə bunu mən sizə göstərmək üçün ə, belə bir izah vermək istəyirəm. Burada 1 2 3 rəqəmləri var. Məsələn mən bunu kənarlayışdırım və bunu bura yerləşdirim. Burada 1 2 3 rəqəmləri var və bu təbii ki mən add düyməsini basanda bu 1 2 3 rəqəmlərini ardıcıl olaraq göstərəcək. Amma təsəvvür edək ki mən 1-dən 2-dən sonra, yəni 3-dən əvvəl bir tutaq ki u hərfi atdım. indi görə nə olacaq? Birlən ikini göstərir. U hərfindən sonranı və u hərfin özünü isə göstərmir. Baxın 1 2 daha yoxdur. Deməli bu nə üçündür? Hərfi rəqəmlərdən ayırmaq üçündür və ya rəqəmi hərflərdən ayırmaq üçündür. Yəni biz burada rəqəmi götürürük, amma rəqəm bitdiyi yerdən etibarən nə başqa hərfi, nə də başqa rəqəmi götürmürük. Yəni bir növ hərflərdən istifadə edib rəqəmləri ayırırıq və çıxışa veririk. Yəni belə bir maraqlı imkanlıqdır. Bunları da kənarlaşdıraq, sona görəy Texmenimizdə bizi başqa nə gözləyir? Split çox maraqlı bir ə, funksiyadır. Split deməli parçalayır. Nəyi parçalayır? Məsəl üçün ə, bunu burada istifadə etmək düzgün deyil, yəni çünki burada bir mənası yoxdur. Split o zaman istifadə olunur ki, məsəl üçün burada 1 tutaq ki sətir tipli dəyişən daxil edilib, yəni uzun bir söz və bunu hansısa bir əlamətinə görə parçalara ayırmaq olar. Məsəl üçün gəlin biz siahı yazaq. Məsəl üçün ay yazaq burada, vergül qoyaq, günəş yazaq. G u n ə günəş. Bir dənə də yazaq, tutaq ki ulduz, ulduz. Və biz bölcü işarəsi olaraq qəbul eləyək vergülü. Yəni vergülə əsasən bunlar bir-birindən ayrılmalılar. Və sonra da mən bunları ə, hansısa bir, belə deyək də, matrisəmi, yəni keçən həftə bizim matrisləri öyrəndik. Hansısa bir matrisəməlimsətməyə istəyirəmsə, o zaman bunları belə ayırmaqdan istifadə eləyirəm. Niyə? Çünki ayırmadan əvvəl, yəni ayırmamış, bunu bütün bir, bir söz kimi matrisəmənizə atsəniz, matris bunu ay, günəş, ulduz olaraq görür və bir element olaraq qəbul edib özündə ona bir element olaraq yer ayırır. Amma əgər siz bundan istifadə eləsəz, yəni splitdən istifadə eləsəz, bu zaman A, günəş və ulduz bir-birindən ayrılır və bunların hər biri tək-tək matrisin elementi olaraq əlavə olunur. Yəni məsələ bundan ibarətdir. Bu niyə deyirəm? Serialda çox vacibdir. Kompüterdən gələn hər hansı bir informasiyanı bundan istifadə edib hissələrə ayırıb, sonra hər hansı bir matrisin elementləri şəklində ayrı-ayrılıqanlara mənimsədib, sonra öz məqsədiniz üçün istifadə eləyə bilərsiniz. Yəni bunları o məqsədlər üçün tətbiq eləməyiniz əhəmiyyətlidir. Bundan sonra gəlirik bura, bunu kənarlaşdıraq, düşünəmkə nə olduğunu başa düşdük və burada bizim gözləyir this includes nə? Bu nə üçündür? Əgər nəsə bir ə, sətir, hansısa bir xarakteri, yəni hərfi öz içində saxlayırsa, bu zaman buna bağlı olaraq hansısa bir işləri görmək olar. Məsəl üçün baxın, burada yazaq ki, ə, burada logic verək if boxunu da istifadə eləyək. True-nun yerinə bunu qoyaq. Əgər zis sözü, yəni burdakı söz, bu dəyişən də ola bilər, bilirsiniz artıq. Burdakı söz tutaq ki, t hərfinin özündə saxlayırsa, onda deyirəm ki, hello de. Məsəl üçün ən basit bir kod. Və bu baxır, görür ki, doğrudan da t zis sözünün içində var. Ha o zaman hello-nu deyir. Əgər buna not deyə bilsəydim, bilirsiniz ki, logicdə o imkanımız da var baxan notu gətirib yerləşdiririk bura. Sonra bu notun içinə qoyuruq. Əgər içində t hərfi yoxdusa hello denen. Bu zaman hello təbii ki deməyəcək çünki içində t hərfi var. Yəni bunlardan artıq istifadə edib maraqlı layihələr icra edə bilərsiniz. Davam edirik. Textmensin içərisində bizi gözləyir. Hər hansı bir indeksdə olan xarakterin tapılması. Məsəl üçün mən show string demirəm. Deyirəm ki, e, burada indeksini tap bunu. Zistəki, tutaq ki, t'nin indeksini tap. Təbii ki, bu error verəcək, mən bunu bilirəm. Baxın, a hərfinə basdım və bu təbii ki, səhv olur və işləmir. Niyə işləmir? Çünki burada indeks olaraq təyin edilmişəmsə, bu bir string ola bilməz. Bu bizdə string deyil. Bu bizdə bir dənə, eee, belə deyək, ədəddir. Ona görə də burada show n əmrindən istifadə etmək lazımdır. Baxın, burada siz sözün içərisindəki t-nin indeksini tapmaq istəyirəmsə mənə məs belə bir blok lazımdır. İndi baxaq görək bu blok işləyirmi. A-nı basan kimi A hərfinə bastıq. T-nin indeksini tapdı. 0. Niyə t-nin indeksi 0-dır? Bunu keçən fəyzi izah etmişdik. Dedi ki, indekslər 0-dan qoyulmağa başlayırlar. Məsələn, i-nin indeksini tap deyirəm. A düyməsini basaq. 2 sözəm. Yəni sözün içindəki hər hansı bir hərfin indeksini tapa bilir. Necə ki siyahılarda elementlər 0-dan n-ə qədər nömrələnirdilərsə, burada da hərflər 0-dan n-ə qədər nömrələnirlər. Yəni bundan istifadə edə bilərsən siz də öz işlərinizdə. Artıq bloklarımızı kənarlaştıraq, sonra daha maraqlı bloklarımız var, onlarla işləyək. Text menusunun içərisində bir də hər hansı bir, e, deməli burada ə indeksi tapmağı dedik biz. Əgər matris boşdursa və ya siyahı boşdursa və ya sözün hərfləri yoxdursa, bu zaman hansısa bir şərtlər çağıra bilərsiz. Bu da yenə if boxun içərisinə yerləşdirilən bir şərt təmridir. Bu nə iniyir? Əgər bu siyahı boşdursa, yəni içində heç bir söz yoxdursa, ona uyğun olaraq nə isə bir iş görür. Və ya notla qoysanız əgər bayaq göstərdiyim kimi, əgər ə, həmin bura boş deyilsə, boş olmaq nə deməkdir, bunu da göstərəm. Tutaq ki, hamısını silirsiniz və beləcə boş qoyursunuz. Baxın bucür. Yəni boş olsa hər hansı bir işləri görsün və ya boş olmasa hər hansı bir işləri görsün. Yəni bu şərt blokun içində istifadə olunacaq. Ondan sonra text menyusu ilə davam edirik. Burada baxın substring nə deməkdir? Substring stringin alt kateqoriyaya bölünməsidir. Məsələn, mən burada show name-ə yox, onları bir dənə zəhmət olmasa kənarlaşdırım mən. Bunu da kənarlaşdırım. Bu da lazım deyil. Məsələn, on start-a elə qoyarıq. Bunu da kənarlaşıdıraq. Burda show basic-dən show string vurax, məcəllə. İndi fikir verək. Bu string "zis" sözüdür, düzdürmü? "zis" sözünün 0-dan tutaq ki, 0 e, 1 bir. birinci indeksinə qədər çap etsəm, bu zaman görüm mənə çap eləyir, fikir verirsiz? T hərfinin çap edir. From 0 to 1, yəni 0-dan 1-ə qədər nə dey? İçəridə t hərfi qalır. Əgər mən 0-dan 2-yə qədər qaldırsam, onda t ilə h bir yerdə çap olunacaq. Baxırsınız t ilə h. Yəni sizin burada əgər uzun bir adınız və ya uzun bir cümləniz varsa, onu bu şəkildə qısalda bilərsiniz. Məsələn, ən çox bunu istifadə etmək olur kimyəvi elementlərin adlarını qısaltmaqda, amma çox da işə yaramır. Məsələn, bizə burada oksigen, təkcə oksigen sözünü qısaltmaq istəyirəm 0-dan 1-ə qədər və oksigen sözünün yerinə təbii ki, nə çap eləyəcək? O hərfinin. Və burada da gördünüz kimi o hərfinin çap elədi. Yəni belə bir maraqlı işlər görmək olar. Onun sonra teksim ensi ilə davam eləyəlik. Compare this to this nəyin nəsinə imgası eləyir. Bu çox maraqlıdır. Deməli bu sizə bir dəyər qaytarır. Ona görə də dəyər qaytardığı üçün də bu bir növ belə deyək hərf deyil də rəqəm olur. Ona görə misal üçün mənzil sözünü müqayisəli lambu sözü ilə, yəni siz sözü bu sözlə bərabərdim bərabər deyilmi? İndi fikir verək. Burada 3 dəyər qaydır. Bu dəyərləri yadda saxlamağınız məsləhətdir. Burada biris mənfi 1, bir, biri 0, biri müsbət 1 bir olaraq qaydaca cavablarınızdan. Bunların hər birinin öz mənası var. Məsələn, dokumentasiyaya gələndə, məsələn bura fikir verirsinizsə burada mənfi 1, əgər bunlar müqayisə olunan digərindən daha kiçikdirsə, bu zaman mənfi 1 bir çıxarır. Bir-birinə bərabərdirsə bu zaman 0 çıxarır. Əgər biri digərindən böyükdüsə, yəni ə, ə, birinci, daha doğrusu, ikincindən böyükdüsə, bu zaman da çıxarır 1 dəyərini. Yəni indi socha bilərsiz ki, yaxşı, bəs bu 1 dəyəri nə deməkdir? Yəni bu 0, 1, 2 bunu nəyə görə müqayisə edir? Bunu ICC 2 kodlarına görə müqayisə edir. Əslində burada dokumentasiyada ətraflı məlumat var bunun haqqında. Yəni bir növ bunların əlifba sıralarındakı yerinə görə müqayisə edir bunları. Məsəl üçün gəlin burada biz baxaq görək. This e, bu yazdık. Məsələn this is yazsaq, t h i s. This is yazsaq, bu zaman this ziz is bərabər olduğu üçün bizə 0 dəyərini qaytarır. İndi this-in əlifba əlifbadakı hərfinə böyük t ilə əvəz eləsək, deməli belə eləyən görək nə olur indi. Biraz gözləyirik və 1 dəyərini qaytarır. İndi bunu e, mən kiçik t ilə yazıram, yəni bunu dəyişdirmirəm. İndi isə burada bunu eləyirəm böyük t ilə. Ərəbi zamanda bizə nə qaytarır? Baxdıq. Bu zamanda bizə qaytardı -1 dəyərini. Deməli ki, bu o deməkdir ki, bu ikincinin əlifbadakı belə deyək də sıra nömrəsi birinciyin sıra nömrəsi ilə müqayisə olunur. Həmin o kodları axtarıb özünüz də tapa bilərsiniz. Hər bir simvolun bərabərlik simvolundan tutmuş ərəb əlifbasının hərflərinə qədər hər şeyin ASCII kodlarında bir rəqəm qarşılığı var və həmin o rəqəm qarşılığına görə Bunları müqayisə edir. Hətta burada çox maraqlı bir cümlə var idi. Deyir ki, the string view is everything is less than the nothing because n um, comes after e in the alphabet. Deyir ki, məsəl üçün burada everything e, nothing-dən, yəni hər şey heç nədən daha böyük olur, çünki n hərfi alfa sırasında i e hərfindən deməli comes after, yəni ardınca gəlir. N edin ardınca gəldiyi üçün bu sözləri də bu şəkildə müqayisə edir. Yəni burda söz sözdəki hərif sayına görə müqayisə deyil də sözün baş hərfinin əlifbadakı yerinə görə müqayisədən danışılır. Yəni bunu yadda saxlamağımız gələcək işlərimizdə bizə fayda verə bilər. Ondan sonra bizi burada gözləyir chair. Um this at 0. Demə bu nə işə yarayır? Məsələn, bu xarakter verəcək, ona görə nam və mənim işimə yaramayacaq, error alacam. Ona görə string kimi götürürəm. Deməli bunu gətirirəm bura qoyuram. This sözündəki 0-cı hərfi çap eləyirəm buna. Tehcə t-ni çap eləyir tax ki üçüncü hərfi çap elə deyirəm. Üçüncü hərfi 0 1 2 3 olaraq S gəldi. Gördüyünüz kimi bu şəkildə. Yəni bu nəyindir? Hansısa bir yerdə olan, yəni sıralın nömrələrinə artıq indeksləri siz bilirsiniz. Hansısa bir yerdə olan, hansısa bir nömrədə olan hərfi çapı çağırmaq üçün istifadə olunur. Text mensu ilə davam edəlik. Burada bunu dedik. Artıq bura gəlib çatmışıq. Convert e, rəqəmini to textdə. Yani, hansı hər hansı bir rəqəmi textə çevirə bilərsiz. Bunu nə üçün istəyir? Çünki bəzən siz textlərlə işləyə bilərsiniz. Məsələn bu text menyusu bütün textlərlə işləyir, görürsüzsüzsə. Əgər sizin gələn datanız rəqəmlədirsə, bunu textə çevirmək lazımdır. Bu zaman bundan istifadə edə bilərsiniz. Məsələn burada inputda bilirsiniz ki, temperatur var. Mənə gəlisəsəm, gələn temperaturun qiymətini textə çevirə bilərəm baxın temperaturun qiymətini tək istə çevirir yazır. Yəni bunu tək istə çevirib yazmı edə bilər. Məsələn bu iki bloku bir yerdə götürüb buna hər hansı bir dəyişəni də mənimsə edə bilərəm. Məsələn ABC adlı bir dəyişən hazırlayaq burada, OK. Baxın burada set to. Və. Yəni artıq bunun qiyməti, yəni ABC dəyişəninin qiyməti artıq nədir? Yəni nə ilə təyin olunur? hərflə, yəni tekst tipində təyin olunur. Yəni o artıq rəqəm deyil, onu toplaya bilməzsiniz, çıxa bilməzsiniz, vura bilməzsiniz, amma onun üzərində tekst menyusundakı əməliyyatları apara bilərsiniz. Yəni sırf onun üçün hazırlanmış bir funksiyadır. Ondan sonra son əməliyyatının son blokumuz sizə burada text from the char code 0. Deməli, text from the char code 0 nə deməkdir? Bunun dokumentasiyasına baxsaq, burada görə bilərik ki, hər hansı bir kiçik, belə deyək də, hərfin Ə, ə yerini təyin eləmək üçündür. Məsəl üçün burada əsiz bayaq mən sizə ASCII2 kodlarından danışdım. Bu da həmin o kodlarla bağlıdır. Əgər siz hər hansı bir hərfin ARP-dakı kodunu bilirsinizsə, yəni həmin o kitabxanadakı nömrəsini bilirsinizsə, o nömrəni yazıb onu buradan çağıra bilərsiniz. Məsəl üçün burada dokumentasiyada çox gözəl izah olunur bu. Məsəl üçün deyir ki, ə, baxın burada bu hissəyə fikir verək. the uh, only the first and the most popular characters sets used in the computers is icc2 deyək ancaq istifadə olunan kod yığını, yəni kod kitabxanası icc2-dir və bir çox ə, belə deyək də mini characters orada öz yerini tapır və bunlardan biri də a hərfidir. A hərfinin ordakı yeri misal üçün 65-dir. Əgər mən tutaq ki, məsələn görün bunu görün nə edəcək? Burada bir dənə basic-dən show string vursam, yəni hər hansı bir stringi çağırsam, də burada A hərfinin ASCII 2 kodunu yazsam 65-di. Görək ekrana çıxacaq. 65 yazdım və vurdum. Baxaq görək. Baxın ekrana A hərfi çıxdı. Yəni siz həmin o ASCII kodlarını daxil etməklə onları burada çağıra bilərsiniz. Yəni ne üçün zəyiləcək, necə istifadə edəcəksiniz artıq o sizin qurduğunuz və ya icra etdiyiniz layihənin tipinə görə dəyişə bilər, amma mənim işim bütün blokların nə işə yaradığını sizə göstərməkdir. Əbənəliklə tekst menyusu haqqında işimizi bitirdiq. Tekst menyununun tamamı ilə nəzərdən keçirmişik. Növbəti mənimiz qeym menyusudur. Qeym menyusu da çox zəngindir, çünki burada yenə 2 menyu var, yəni əsas menyu və əlavə menyu. Ondan sonra isə digər menyularımızla tanış olmağa davam edəcəyik. Diqqətiniz üçün təşəkkür edirəm. Növbəti video çaxlarda görüşənə qədər deyirəm. Hələlik.